أعوذ بالله من الشيطان الرجيم بسم الله الرحمن الرحيم الحمد لله رب العالمين والصلاة والسلام على نبينا محمد وعلى آله وأصحابه أجمعين أما بعد السلام عليكم ورحمة الله وبركاته Değerli Müslümanlar, bugünkü dersimizde sizin hər halda hamınızın etdiyi amma yenə də təkrar olaraq diqqətinizə çatdıracağam e, elə bir önəmli və elə bir fəzilətli haldan söhbət gedəcək ki siz onu edirsiniz sadəcə olaraq bir daha təkrar bilin ki etdiyiniz əməlin mükafatı nə qədər böyükdür və bunu etməyənlər isə nəyi qaçırdıqlarına baxsınlar Ona görə də diqqətlə dinləyək və eşitdiklərimizi yaşayaq. Yaşayaq ki, sabahları Allahın yanına qalxdıqda orada əlimizdə bir şey olsun. Rəbbimiz bizi daha gözəl əməllərimizlə qarşılasın. Ona görə də dəyərli müsəlmanlar, alemlərin Rəbbinə həmd olsun ki, müsəlmanlar beş vaxtı namazı vaxtı vaxtında qılırlar. Yəni beş namazı beş azanın ardınca gözəl şəkildə qılırlar. Bu Rəbbi ilə onun arasındakı ən böyük danışıq vasitəsidir. Qul Rəbbi ilə söhbət edir. Baxın, bu ibadət, namaz ibadəti dinin içində şahadat kəliməsindən sonra ən böyük əməl sayılır. Qiyamət günü də, məhşər günü də insandan ən birinci namazı soruşulacaq. Bəli, bu namaz bitən kimi elə ki namaz bitdi, əs-sələmu aleykum və rəhmetullah cinlərə salam verildi, bir qrup insan həmin durur gedir işinin ardınca. Ola bilsin, biri ciddi səbəb vardı, səfərdə idi. E, çağırırlar. Nəsə ciddi bir iş olsa, onlar bu icazalıdır, bir problem də yoxdur. Zaten namaza adiyatı yoxdur, namaz bitmişdir. Çiyinə salam verən kimi namaz bitmişdir. Sadəcə olaraq inanılmaz bir mükafat var, inanılmaz bir mükafat. Onu qaçırdırıq bu namazdan sonra. Namazdan sonra həmen yerimizdən durmuyaq, dəyərli müsəlmanlar necə ki qibləyə doğru oturmuşdun sadəcə olaraq boynun çöndü sağ çeynə və sol çeynə salam verdin ki bu namazın tamamlanmasını bildirən əməldir onun ardınca hələ oturduğun vəziyyətdə üzü qibləyə doğru qaldığın vəziyyətdə qal Bəzi zikirlər var, onu indi deyəcəyik ki, siz bilirsiniz, təkrar sizin diqqətinizə çatdıracağam ki, onu edəndə Allahın Resulü sallallahu alayhi və sallam belə adamsın buyurmuşdur. La yazalul abdu fi salatin ma kana fi musallahu yintazirus salat və təqulu al-məlaikatu Allahum mağfir <laughs> lahu. Allahum marhamhu hatta yansarifu aw yahdithu. Ravaahu Muslim. İmam Müslim Ebu Hüreyra'dan bu hadisi rivayet eləyir ki, Resulullah buyurur ki sallallahu aleyhi ve sellem: "Qul nə qədər ki namazını qıldı, namazını qılandan sonra yerini dəyişmədən, yerindən qalxmadan qaldığı yerdə Allahı zikr ederse ne qədər ki o qalıb Allahı zikr edər Allahın bir qrup mələkləri onun üzərinə yağaraq əllərini açıp Allah'a dua edərlər deyərlər Ey bizim Rəbbimiz Allah bu qulunu bağışla Ey Rəbbimiz Allah bu quluna rəhmet Dayanmadan mələklər bu sözü deyir həmin adam üçün Hadisin sonunda deyir ta ki sən yerindən dönənə qədər. Yəni durdun, getdin, başqa yerdə oturdun, istiqaməti dəyişdin və yaxud da ki durdun, gəzə-gəzə zikri və edirsən. Filan yerindən tərpənənə qədər mələklər sənin üçün bu zikri edir. Və deyir yerindən tərpənənə qədər və və yaxud da danışana qədər. Yəni namazdan kənar danışıq kiməsə dedi ki, hara gedirsən? Gözlə gələcəyəm. Nəsə bir söz danışdısa, artıq mələklər duanı saxlayır. İndi o demək deyil ki, mələklər duanı saxlayır və dua edir. Yox. Namazını qılıb, hökmünü tamamlayıb, durub hara da istəsə getmək haqqıdır. Bizim buradakı danışığımız bundan sonra da bir mükafat vardır ki, onu tutmaq lazımdır. Budur. Təsəvvür edirsən, Allahın bir dəstə mələyi sənin üçün əl açıb qanad açıb Allah'a dua edirlər ki: "Ey bizim Rəbbimiz Allah, bu qulunu bağışla." Nə qədər ki sən qiblə istiqamətində oturub gözləyirsən, elə olduğun yerdə. Ona görə də dəyərli müsəlmanlar, yalnız imam, yəni başda namaz qılan namazını bitirəndən sonra bir zikiri var. O zikri deyən kimi çönür insanlara doğru. İmamın da çönməsi nə üçündür? İmamın çönməsi, yəni imam əslində çönənə qədər çönüb bizə doğru, qalana qədər bizim durma haqqımız yoxdur. Əslində durmamalıyıq. Ta ki imam çöndü insanlara doğru. İmam da get çönməməlidir. Orada haradaysa bir 15 saniyəlik, 20 saniyəlik zikri var. Onu edir. Sonra çönür insanlara doğru. İmam çönən kimi insanlar durub dağıla bilər. Yəni getmək istəyən. Kim ki getmək istəyir, tələsir, işi var, o da namazı bitirən kimi, çiyinə salam verən kimi deyil. İmamı gözləyir, imam çönən kimi bu durur. Bizlər də, sizlər də evinizdə də namaz qalanda imam kimdirsə, o imam namazını qurtarandan sonra çönsün insanlara doğru. Çünki insanlar da o çönmədikcə durmasınlar. Hansı cəmiyyətdə kim namaz qılan kimi durub gedirsə, deməli orada elm zəifdir. Çünki elimləri olsaydı imamı gözləyərdilər. Hə, yalnız imam imamın çönməsi imamı bu səbabdən məhrum etmir. Çünki imam çönməlidir ki, bəlkə biri getmək istəyir, bəlkə biri tələsir, bəlkə birinin sancısı var. Tələsir, yəni durmalıdır. Zikir müstəhəbdir. Yəni o zikirə görə daha özünə əziyyət verməməli idi ki. Ha, deməli mühüm işi ola bilən adam da imam çönəndən sonra durub getməlidir. Bəli, dəyərli müsəlmanlar. Ona görə də bir qrup insan vardır ki, baxarsan ki, salam verən kimi bax yerindən durur, gedir biraz o yanda oturur. Bax bu inanın ki, şeytan onu toqlayır. Çünki O zaten yenə də xeyir işə davam eləyir. Zikr edir, mükafatını alır. Amma bu xeyirdən onu məhrum eləyir. Mələklərin onun üçün dua etmə xeyrini ondan alır. Çünki o ki, yerindən durdu, artıq mələklər dua etmir. Hə indi nə zikr edəcək? Onun mükafatını yazılır. Ona adiyatı yoxdur. Ona görə də demək istədiyim budur ki, dəyərli müsəlmanlar. Namaz bitən kimi durmayın ayağa. Elə necə var bu şəkildə qalın. Ve namaz bitenden sonra dediğimiz o zikir ki var, ki üç dəfə değilir, Estağfirullah, Estağfirullah, Estağfirullah. Allahumme entes selam ve minkes selam ya yazel celali vel ikram Ve la havle ve la kuvvete illa billah Zikri buraya kadar edir sonra imam sönür bizler de bura kadar zikir ettik. Bu zikirden sonra e, yine de Müslüman Galası kitabında bu zikirler var. Bunun ardıca da olan zikirler var. Kim ne kadarını isteyir, edir. <laughs> sonra, sonra hele oturduğun yerde, hemen istigamette 33 defa Subhanallah, 33 defa Elhamdülillah, 33 dəfə Allahu əkbar bir dəfə də de bundan sonra la ilaha illallah vahdehu la şerik leh lehul mülk vallahu'l hamd ve huve ala kulli şeyin qadir Resulullah sallallahu alayhi və sallam deyir kim bu zikri hər namazın ardınca hər fərz namazı ha beş namazdan söhbət gedir nafilə namazların ardınca belə zikirlər yoxdur Kim hər fərz namazın ardınca bu zikri edərsə, 100 zikri, 100 eliyirdə 33 subhanallah, 33 elhamdülillah, 33 allahüakbar. Bu etdi 99, bir dəfə də de deyir la ilaha illallahı olur 100. Resulullah deyir ki, kim bu zikri hər namazın ardınca edərsə onun günahları Dənizin sahilindəki köpüklər qədər olsa da Allah onları təmizleyər. Bax, elə ona görə də Allahın Resulü sallallahu alayhi və sallam buyurur ki: "Bu namazdan digər namaza qədər olan məsafədə Allah qulunun günah, günahlarını tər təmiz edir." Onu da diqqətinizə çatdırım. Günah deyəndə kiçik günahlardan söhbət gedir. Kiçik günahlar. Yəni Daha o kiçik günahlar nədir? Ona toxunmuruq, ayrı mövzudur. Hə, yəni çünki böyük günah ki var, zina edib, e, adam öldürüb, Allah'a şərik qoşub, e, qibət edib. Yəni bunlar böyük günahdır. Bunun üçün tövbə lazımdır da. Bunun bunun üçün bu zikirlər onu təmizləməz. Kiçik günahları isə dənizin köpük sahilindəki köpüklər qədər olsa belə Allah onları təmizləyər deyir. Bu Allahın Rəsulunun bizə gətirdiyi müjdədir, dəyərli Müslümənlər. Görürsən, sən hər namazda təmizlənirsən. Çünki bizim kiçik günahlar nə qədərdir, Allahım. Nə qədər üzərimizdə kiçik günahları var. Gözlərimiz gəzir, dilimiz yanlış sözlər ara bir danışır. Xəta edirik, qəzəblənirik. Axı biz nə qədər yığırıq üstümüzə. Görün nə gözəl mərhəmətli Rəbbim var. Səndən bu günahları alır, təmizleyir səni. Amma dəyərli müsəlmanlar, danışdığımız kimi, zikri edəndə hiss et, yaşa. Sən yaşayaraq zikr et. Sən deyəndə subhanallah, bil cinən ki, Allah bütün noksanlardan təmizdir. Heç bir noksanı yoxdur. Çar deyil. Allahı çağırmaq üçün mənə adam lazım deyil. Filancəsə deyisən, o da Allah'a deyil, Allah sənin duanı qəbul eləyir. Allah bizim üçün icra hakimi deyil, polis rəisi deyil, rüşvət vermək üçün adam salasan yanına. Allah səni ən pis halında belə eşidir. Yoxsul, xəstə, zəif, nəsən, sənin Rəbbin səni sevir. O insanlar kimi deyil ki, təkcəbürlü, zənginlərə hörmət, yoxsullara sayğısızlıq etsin. Allah hər kəsi dinliyir. Zəngin də onun quludur, vəzifəli də onun quludur, yoxsul da onun quludur. Kim onu çağırır, onu eşidir. Yetər ki, zikri bax bu şəkildə hiss et. Deyəndə subhanallah hiss et ki, Allah nöqsansızdır. Nöqsan nədir? Hər nəyi görür, o görür mənim durumumu. Mənə göstərən lazım deyil gedim hansısa ziyarətgahdan orada Allah məni eşitsin. Ziyarətgah mikrofondur ki, səs artırır. Mənim Rəbbim məni eşidir, kör deyil. Mənim Rəbbim məni görür, kör deyil. Mənim Rəbbim mənə verəcək, xəssiz deyil. Bəli, bu bizim Rəbbimizdir. Heç bir şey şəriç qoşmadan zikirləri hiss edərək edək. Tərtəmiz olursan ey Allahın qulu, qoy kim götürmür götürməsin. Kim qısqanır qoy qısqansın. O qısqananlar bilirsiniz belə. Hədisləri eşidəndə nə deyir? Hə, get bildiyini elə, sonra da gəl zikr ilə tərtəmiz olacaqsan. Hə, bax bu qısqananların, xain insanların ə e, dünya görüşüdür. Bu Allahın müjdəsidir. Bəli, sənin Rəbbin sənə müjdə verir. Səni təmizləyəcək. Qoy onlar nə deyirdəsinlər. vəlâu karihal müşrikun. Günahı çərimdə Allahu Teala deyir. Bu müşriklərin xoşuna gəlməsə belə olacaqdır. Bəli, bu Allahın e, quluna mərhəmətidir. Ona görə də dəyərli müsəlmanlar, zikri bitir, namazı bitirdinizsə zikri ettinse estağfirullah estağfirullah zikri bu o tamamlandıysa onun ardıca yüz defa bu zikri et. 33 33 33, 33 bir de la ilahe illallah. Bir de onun ardıca hele hemen zikrin ardıca ayetel kursini oku. Yani Bakara suresinin bir ayası bildiğimiz ayet ki Allahu la ilahe illa huvel hayyul kayyum. Yani hemen ayetel kursini bir ayeden ibarettir. Onu oku. Çünkü Allah'ın Resulü sallallahu aleyhi ve sellem buyurmuştur. Man qara'a ayetel kursi dubura kulle salatin maktubetin lem yemne'uhu duhulul cenneti illel mavut. Ravahu İbni Hibban. Ee, İmam İbn Hibban bunu e, Ebi Umama el-Bahili radiyallahu anhu tərəfindən rivayet etmişdir. Hadis də sahihdir. Burada Allahun Resulu buyurur sallallahu aleyhi ve sellem: Kim hər namaz fərz namazının ardınca Ayetel Kürsəni oxuyarsa onun cənnətə hələ düşməməsinə səbəb dünyada olmasıdır. Yəni hələ ölməyib diye cənnətə düşməyib. Məna nədir? Ölən kimi cənnətdədir. Yəni Allahın rəhmətinə girəcək. Bağışlanacaq. Ölən kimi. Bax ha, Ayətəl Kürsəni namazın ardıcılca oxumaq. Namazın ardıcılca də deyəndə, yəni bu ardıcıllığı qorumaq ən gözəlidir. Estagfirullah, estagfirullah, estagfirullah. Allahumma antassalam ve minkessalam. Həman zikir, sonra 33, 33 33 33 bir dəfədə la ilaha illallah zikri, sonra da onun ardınca ayətül kürsi. Bu ardıcıllıq ən ideal ardıcıllıqdır. Birdən bu ardıcıllığı qorumasan bir şey pozulmur, amma bu şəkildə etsin tam sünnəyə əməl etmiş olursan. Dəyərli müsəlmanlar, bu zikirləri edək. Özü də bu zikirlərin hamısının mənasına baxanda qəti dünya ilə əlaqəsi yoxdur. Ay ev istəyirəm, ay nə istəyirəm, ay nə istəyirəm. Bunlarla əlaqəsi yoxdur. Buların hamısı Allahın şanını ucaldır. Subhanallah. O bizim Rəbbimizin şanını ucaldan zikirlərdir. Allahu la ilaha illahu. Allah. O Allahdan başqa heç bir haqqı olan məbud yoxdur. O daim addir. Yəni oyaqdır, heç yatmur və daim qaimdir. Yəni işin üzərindədir, iş başındadır, həmişə iş başındadır. Mənasını oxuduqca insanı dəhşət bürüyür. Sənin nə əzəmətli Rəbbim var. Sən bunları biləndən sonra çox maraqlıdır. Niyə bu zikirlərin içində hələ Allahım acam mənə yedizdir, Allahım e, yoxsulam məni zənginləşdirir sözləri niyə yoxdur? Çünkü Allah sevir ki onu layıkınca tanıyasan. Sen ki onu layıkınca tanıdın, hele senin ruzun da gelecek, dünyan da lazımı kadar sana verilecek, hiç belki de vermeyecek sana. O senin dostun olacak. Hele bu senin en zenginliğindi. En zenginliğindi. Bəli, değerli Müslümanlar, bu zikirleri namazın ardıca edək. Hem de də yerimizden devermeden, durmadan, yi istiqamətimizi dəyişmədən oturduğumuz yerdə bunu edək. Nə qədər ki bacarırıq, haçan bacarmadın? Ola bilsin, ciddi çağırış var. Səni gözləyirlər. Sancın var. Nəsə bir durumun vardır, o başqadır. Rəbbim də görür ki, mənim bu qulum bunu hər dəfə edənlərdən idi. Bu dəfə bacarmadı. Alınmadı, işi oldu, çağırdılar, getdi. Bəli, o zaman da sana bu mükafatı verir. Çünkü Allah'ın Resulü sallallahu aleyhi ve sellem buyurup ki kim hansı emeli ardıcıl edilse onu haçansa sebebiyle etmeyende mükafatlanır. Çünkü onun adı bu şekilde yazılı ora ara. Yani bu emeli edenlerdendir. Misal için sen her birinci dördüncü günü oruç tutansan. Bir defa hastalandın tutmadın. Səfərə çıxdın, tuta bilmədin. Səbəb xəstəlik, səfər olduysa, o zaman Rəbbin əmr edir: "Yazın mənim qulumu orucdur." Çünki o tutanlardandır. Bəli, belə dəyərli müsəlmanlar, namazı qılan kimi yerimizdən durmuyaq. Hətta bəzi insanlar vardır ki, e, müsəlman bacı qardaşlarımızdan ki, onlar baxarsan ki, fərz namazını bitirən kimi durur sünnənə qılır. Sonra oturur zikri edir. Bu sünneye hilafdır, bu düzgün değil. Yani batil değil ama güzel değil. Gözel olanı nedir? Namazın ferzini kılandan sonra sünnayla arasında zikirleri et. Şimdi saydıklarımızı. Bir gün e, Resulullah sallallahu aleyhi ve sellem namaz qıldırır. Sahabeler namazı bitiren kimi bir nefer bedevilerden biri durdu ayağa sünnanı qılsın. Omar ibn Xattab radiyallahu anhu onun ətəyindən tutdu onu zorla 30 durdu yerə. O çöktü yerə. Bu səs elədi, bu, bu hərəkətlər. Allahın Resulü sallallahu alayhi və sallam e, başını qaldırıb e, e, daha doğrusu çöndü baxdı. Çünki hələ o zikri bitirməmişdi ki, zikri bitirib çönəcəydi. E, Resulullah çöndü baxdı ki, nə olub o adam dedi Ya Rasulullah, ya, ya Rasulullah. Ömər mənə niyə belə etdi? Dedi nə olub? Nə olub sizə? Dedi ki, mən durdum, namaz qılam, sünnənə qılam. Ömər məni çəkdi 30 durdu. Dedi ki, səndən qabaqdakılar bizdən qabaqdakı ümmət də belə elədi, dinləri zay oldu. Otur, zikri və et, sonra sünnənə qılarsan. Ömər dedi mənə belə dedi. Allahın Rasulu deyir ki, Xattabun oğlu tübbə düz deyir. Xattabun oğlu tübbə düz deyir. Yəni namaz fərzi bitirən kimi durub sünnənə qılma. Zikr elə, boşluq burax bir az, sonra sünnənə qılırsan. Bəs bizdən qabaqdakılar da deyir belə elədi. Yəni bizdən qabaqdakı ümmətlər belə elədilər, namazları zay oldu. Sonra ümumiyyətlə namazı itirdilər. Namazın dadını çıxartdı. Fərzi qılmısan, otur bir zikr elə. Bəli, gözəl müsəlman bacı qardaşlarımız. Bu bu adətləri yaşayaq, bunları edək, övladlarımıza öyrədək. Bizim öz duvarlarımız e, bəlkə də bizə azdıq eləyir. Qoy Allahın mələkləri də bizə dua eləsin. Assalamu alaykum və rahmetullah və, və bərəkatu.